Baş üstüne, yakınlaşacağım. Ama indi yok be yok. Fatma, Fatma. Bu sözü kesin aparat çaydan aldım. Yok, yok, yok. Aparatı yok. Bu sözü kesin. Serhat abi. Nerede olmuş? Binəqədi rayonunun 9 saylı şəhər poliklinikasının aptek müdürü Rəhimov Rüfət poliklinikada etiraz aksiyası keçirib. O işdən qanunsuz olaraq uzaqlaşdırıldığını iddia edir. Onun sözlərinə görə poliklinikanın rəhbərliyi ona qərəzli münasibət göstərib, mayın 23-dən etibarən baş həkim ondan qeyri-qanuni aptekin açarlarını alıb, işdən azad olunması ilə bağlı əmri olmadan onu işdən kənarlaşdırıb və özünün iştirakı olmadan inventarizasiya aparıb. Aptek müdürü qeyd edib ki, təhvil təslim olmadan apteka artıq başqa işçi gətirilib. Aksiya zamanı Rüfət Rəhimov polis tərəfindən saxlanılıb və bir neçə saatdan sonra sərbəst buraxılıb. Ona növbəti dəfə aksiya edərsə barəsində başqa tədbirlər görüləcəyi ilə bağlı xəbərdarlıq edilib. Məsələ ilə bağlı 9 saylı poliklinikadan münasibət öyrənmək mümkün olmayıb. Rəhimov Rüfət Salmanoğlu, demək, indi qarşısında dayandığımız bina 9 saylı poliklinikanın imtiyazlı aptekidir. Hansı ki, 12.400-dən çox şəkər xəstəsinə 2000-dən də yaxın digər imtiyazlı qrupdan olan xəstələrə xidmət göstərdi. Mən 2018-ci ildən bu aptekin aptek müdürü işləyirəm. 2009-cu ildən sonra Laylə xanım Hacızadə poliklinikaya baş həkim təyin olunduqdan sonra günümüzü qara eləyibdi. Məsələ burasındadır ki, Laylə xanımın aptekdə tamaşar marağı vardı. Bu maraq nədən ibarətdir? Laylə xanımın özünün şəhərdə 2 dənə satış apteki olması və onun bu apteki də ələ keçirməsi məndə çox təəccüb doğurur. Kim necə başa düşürsə düşsün. Laylə xanım gələn dövrdə dəfələrlə mənə işləmək istəmədiyini və öz ərzəmlə işdən çıxmağı təkidlə, israrla tələb eləyibdir. Lakin mən öz işimdə qaldım. Bu günə qədər işlədim. Mənim indiyə qədər qala bilməyimin səbəbi deməli Səhiyyə Nazirliyinin və Başşəhər Baş Səhiyyə İdarəsinin idarə heyətinin rəis heyətinin dəyişilməsi oldu. Yəni bu günə qədər işləyib qalmağım bundan sonra işləyə bilməməyimə səbəb nazirlikdə olan dəyişikliklərlə bağlı oldu. Hansı ki, deməli, Başşəhər Baş Səhiyyə İdarəsinə təyin olunan yüksək vəzifəli məmurlar Lalə xanım Hacızadənin qrup yoldaşı, iş yoldaşı və s. insanlardır. Demək, tamahkar Lalə xanım yenidən həvəslənərək məni işdən çıxarmaq üçün cəhdlər elədi. Mən çalışdım ki, bu məsələni uzatmadan, yəni, müəyyən orqanlara bildirim bu qərəzli münasibəti. Laylə xanım Hacızadə qeyri-qanuni olaraq aptekə işinə yersiz müdaxilələr edir, qanunsuz inventarizasiyalar keçirdir və mənim güya öz ərzəmlə işdən çıxmağımla bağlı saxta sənədlər hazırlayır. Və mən bununla bağlı bir çox deməli, adiyyatı qurumlara müraciət eləmişəm. Əmək müfəttişliyinin Bakı şəhər idarəsinə ərzə yazmışam, orada olmuşam. Deməli, bir həftədən də çoxdur ki, Laylə xanım Hacızadə aptekin açarlarını qeyri-qanuni olaraq təhvil təslim etmədən mənim əlimdən alıbdır. Aptekdə küllü miqdarda Binəqədi rayonunun imtiyazlı xəstələri üçün nəzərdə tutulmuş dərmanlar var. Laylə xanım başa düşmür ki, bəs təhvil təslim eləmədən aptekin açarlarını məndən necə ala bilərdi? Məsələ burasındadır ki, Laylə xanım Hacızadə həc ziyarətində olmağına, namaz qılmağına, Quran oxumağı bacarmağına baxmayaraq, o, əmək məcəlləsinin qanunları, qaydalarını öyrənməmişdir və ya da çobud şəkildə pozmaqda, hegemonluq eləməkdə israrlıdır. Mənim deyəcəklərim bu qədərdir. Artıq aptekdə də burada deməli
qanunsuz yenə mənim iştirakım olmadan yoxlama inventarizasiya aparılır. Açarlar əlimizdən alınıb. Mənlə bərabər əslində bizim operator Sevinç xanımı da işdən uzaqlaşdırıbdır qeyri-qanuni, hansı ki 5 il təcrübəsi vardı o insan. Mən özüm imtiyazlı xəstələrlə 2008-ci ildən işləyirəm. Bu qədər təcrübəli gənc adamı götürüb işdən çıxardıb tullamaq nə deməkdir? Layla xanım bəlkə də imkanlı olduğu üçün belə şeyləri başa düşməz ki, insanları iş yerindən uzaqlaşdırmaq, onların çörəyinə bahis olmaq doğru bir şey deyil. Layla xanımı bəli, çox varlı qadındır. Bağı, evi, cipi, bir neçə dənə aptek müəssisəsi şəhərdə fəaliyyət göstərir. Axı bəs bu qədər varın dövlətin qarşısında imtiyazlı apteka tamah göstərmək nə deməkdir?